Evin Avropanı hədəf almasının səbəbi bugün bəlli oldu. Mənim komandamın dəqiq araşdırmalarına görə may ayının 5-i 6-sı tarixlərində Avropanın xarici işlər üzrə sözçüsü Kaya Kallas İlham Əliyevlə görüşüb. İlham Əliyev Avropa Birliyinin sözçüsü Kaya Kallasdan mən Qabil Məmmədovu, Tural Sadıqlını, Mehman Hüseynovu və Məhəmməd Mirzəli deyilib, amma ki Məhəmməd Mirzəlinin üstünə çox düşməyiblər. Çünki orada bir bəlli məhkəmə gedir, Məhəmməd Mirzəlinin olsa verilməsi mümkün deyil. Ən çox İlham Əliyevin üzərinə düşdüyü Qabil, mən, Tural və Mehman Hüseynovdur. 3 adamı Avropadan istəyib İlham Əliyev. Avropa isə Kaya Kallas bu istəyi qəbul etməyib, rədd edibdir. Avropanın bu istəyini geri çevirməsi, rədd eləməsi İlham Əliyevin olmayan onuruna, olmayan qüruruna toxunub. İlham Əliyev Avropaya təzyiq göstərə bilmir. Əlindən bir təzyiq var, cəmi bircə təzyiq vasitəsi var əlində. O da Avropaya verdiyi neftin, biraz da qazın qarşısını almaqdır. Bundan başqa təsiri yoxdur. Nefti, qazın qarşısını almaq. Amma bunu da edə bilmir. Bunu edərsə İlham Əliyev özünü uçuruma atmış olacaq. Ona görə də İlham Əliyevin içi yanır. İçi yanıb tökülən İlham Əliyev ancaq başlayıb Avropanı hədəf alıb, Avropanın dalından danışır, Avropanı hədəf alır, Avropanı aşağılayır, hətta təhqir edici sözlərdən də çəkinmir. İt hürər. İtin işi hürüməkdir. Bu İrana hürüyə bilmir. İrana hürümək olar. Erdoğan'a hürüyə bilmir. Minərlər. Rusiya hürüyə bilmir. Zaten köpəyin sahibi Rusiyadır. Amerikaya hürüyə bilmir. Biden orada olsaydı gündə hürüyərdilər. Hürüyə bilmir. Heç Fransiyada cöməlli hürüyə bilmir. Bir dənə qalıb, ayrıca Avropa Birliyini opşu hədəf alıb hürümək. Vəssalam. Avropaya hürüyür İlham Əliyev. Bizlərin səsini kəsmək istəyir ki, bu təzəcə İranla ya Paşinyan seçilməsə Ermənistanla savaşa soxsun, kasıbın balaları axı 4 ilə yekələnibdir biraz. Yekələnən təbəqə var axı. Öldürülməli parola düzələr ki, kəsimə gedir ha müəyyən bir vaxtdan sonra. Axı 4-5 ildir, uşaqların 18 yaş tamam olubdur. Bir partiyada pışqılatmaq, qırdırmaq zamanıdır. Axı bu yecüc mecücdur. Axı İlham Əliyev dəccəldir. Axı İlham Əliyev onurğasızlar sinifinə aiddir. Bunlarda onurğa yoxdur. İlham Əliyev onurğasızlar sinifinə aiddir. Özü və ətraf. Yola davam, mübarizəyə davam, yel qayadan toz qopara bilər. İlham Əliyev, biz qayayıq. Biz arxamızı xalqa sökəmişik. Sən kimə söküyürsən? Lukashenko'ya, Putin'e. Hayır, onlar sağ sökemeyip, onlar mehrbana söküyür. Allah ümit etsin. Her şeyi açıp aratmayın. Üslubumu pozup sizin seviyenize düşmeyi istemiyorum. Düzdür bəzən. Bunları kandırmak için adam qanacağını itirir. Ama ağıllı olun. Az qaldı. Bu yaxından gələcəyik. Turalından, Mehmanından, Mirzəlisindən gələcəyik. Ama hesap vermeye yok. Hesap sormağa gələcəyik. Hazır olun. O günə çok az qaldı. Beğenin, paylaşın. Çok az qaldı. Son günlərdə Kürt mafyasının başçısı Bəylər Əyyubovun komandasında canlanma baş veribdi. Misal üçün Xanlar Vəliyevin qızı vəzifəyə gətirildi. Azərbaycan mediası Bəylər Əyyubovu xüsusi reklam edir son zamanlar. Bugün isə Bakının Lökbatan qəsəbəsində Mehriban Əliyevanın, yəni Paşayevlərin şirkətləri olan bir market və Kontak Home kimi şirkətlərin ambarları yandırıldı. Şirkətlər vətəndaşların sifarişlərini vaxtında çatdıra bilməyəcəklər. Buna görə vətəndaşlar Bəylər Əyyubova bağlı olan elektronika şirkətlərinə üst tutacaqlar. Vətəndaşlara bildiriş gəlib ki, Kontak Home'dən sifarişləriniz yerinə yetirilməyəcək. Çünki Kontak Home artıq yandı, böyük ambarlar, bir markın da ambarları yandı, Kontak Home'un da ambarları yandı. Söhbət bəlkə də 100 milyonlarla dollardan, bəlkə də milyard olmasa da bir milyonlarla dollarlıq maldan gedir. Mən o vaxt Kontak Home'dan mal alana söymüşdüm. Çünki şəhidləri, qaziləri, olan ailələrini incidirdi. Mən söymüşdüm. Ona görə də Kontak Home'dən mal alanlar demişdim almasınlar. Hər neysə, söhbət olduqlarında bütün hallarda Bəylər Əyyubov klanının Paşayevlərə vurduğu zərbədən gedir söhbət. İndi Paşayevlərə Bəylər Əyyubov bu zərbəni vurdu. Həmin Paşayevlərə yerini göstərmək üçün eyni zamanda Kontak Home öz müştərilərini təmin edə bilməyəcəksə sifarişlərini, onlar hamısı Bəylər Əyyubovlara bağlı elektronika şirkətlərinə üst tutacaq. Gördünüz mü necə qazanır?